Qazağın ağ köynək kənd sakinləri onlara məxsus fermanın ətrafındakı və vaxtı ilə bələdiyyənin balansında olan torpaq sahəsini alsalar da, hazırda sözü gedən ərazini sənədləşdirə bilmirlər. Kənd bələdiyyəsi bütün sənədləri hazırlayıb aidiyyəti qurumlara təqdim edib. Rayon icra hakimiyyəti torpağın satılması ilə bağlı rəy də verib. Yalnız İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti tərəfindən rəy verilmədiyi üçün torpaq üzərində mülkiyyət hüququ rəsmiləşdirilməyib. 2000-ci ildən də fermer təsərrüfatına məşğulam. İndi də bizim dərdimiz, azarımız budur ki, biz bələdiyyə torpağını özəlləşdirib almaq istəyirik. Bələdiyyə bütün sənədlərimizi düzəldib, hazırlayıb, veribdir. İcra hikmətindən də rəyimizi almışıq. Hamısı razılıqla, şirinliklə gözəl gəlib. Amma bir ildir biz əmlak komitəsindən keçirə bilmirik. Gündə gedirik, gəlirik, deyir ki, plan kağızı gətir, kağızı göndəririk. Təzədən bir də deyir, plan kağızı gətir, yəni göndəririk. O qədər, bax, bu bir ildə dərd azarımız artıb ki, bezmişik bu gedib gəlməyin əlinə. Az qalıq ilə bu damı daşı qoaq qaçaq, malı eyvanda aparaq, Qazaq reyonu içində oturək, canımızı qutaraq. Damın bu dəqiqə hal-hazırda heyvan saxladığımız fermanın bir başı məndədir, bir başı qonşudadır. Qonşunun sənədini bir il bundan qabaq, 5 gün içində əmlak komitəsi aldı, düzəltdi, nizamladı. Amma bir ildir biz qalan adamlar gedib gəlməkdən ölmüşük, bizim sənədləri vermirlər. Maraqları nədir, fikirləri nədir, biz başa düşə bilmirik. Ağköynək kəndində yaşayıram, özüm də elə təsərrüfatla məşğuluq. İntihası bizi çox incidirlər, bizim sənədlərimizi vermirlər. O pləkənlər çıxıb düşməkdən bir ildir bezmişik. Axırda mən o qardaşa dedim, mən yox bezmişəm, getmirəm da. Bax, elə vəziyyətə gəlmişik. Xahiş edirəm, bizə kömək eləyin. Əsas bizim sizdən qurum hansıdır, bələdiyyə? Əmlak, yox, bələdiyyədən bütün sənədlərimiz hazırdır. İcra hakimiyyətindən rəy verilib, o da qol çəkib, sağ olsun. İntihası, bax, bu əmlak komitəsi bizim sənədləri vermir. Mənim burada bu fermada 7 metrə damım var. Qabağında torpağını mən ala bilmirəm. Qazaq rayon icra başçısı nümayəndəsindən gəlib yerində baxış keçirib, rəy veriblər, bələdiyyə rəy verib. Amma əmlak komitəsindən bizim sənədlərimizi təsdiqləmirlər. Mən hərbiçi olmuşam. 10 il bu vətənə qulluq eləmişəm. 90-cı ildən 2012-ci ildə kimi hərbidə xidmət eləmişəm. Qospitalda yatmışam. Əlillik veriblər, qəbul eləməmişəm. Hal-hazırda veteranam, pensionerəm. Mənə bu torpağın 5 metrə torpaq mənə küşmürmü? Mən xahiş eləyirəm prezidentimizdən, xahiş eləyirəm Mehriban Əliyev xanımdan. Bu işə baxılsın. Ağköynək bələdiyyəsinin sədri Nəzakət Mansurova isə bildirib ki, tələb edilən bütün sənədlər aidiyyəti qurumlara təqdim olunub. Problem onunla bağlıdır ki, bizimlə nə mənlə nə də icra hakimiyyətindən problem yoxdur. Nə sənədlər var, mən öhdəmə düşən sənədləri hazırlamışam. Bələdiyyənin qərarına kimi hər bir şeyi hazırlayıb vermişəm. Rəy almaq üçün icra hakimiyyətinə vermişəm. Oradan da çox müsbət bir rəy almışam. Əmlakda qalmışam. İndi əmlakda problem nədir, mən onu bilmirəm. Əmlak məsələləri dövlət xidmətindən isə bildirilib ki, Qazaq rayonu Ağköynək Qarapapaq bələdiyyəsi tərəfindən sözü gedən ərazilərdə fərdi yaşayış evinin tikintisi məqsədi ilə ayrı-ayrı şəxslərin xüsusi mülkiyyətinə ayrılması ilə bağlı müraciətlər daxil olub. Sənədlərə baxılması zamanı müəyyən edilib ki, tikinti məqsədi ilə ayrılması nəzərdə tutulan həmin torpaq sahələri boş torpaq sahələri deyil. Onların üzərində 1998-ci ildə Aqrar İslahat Komissiyası tərəfindən müxtəlif vətəndaşlara əmlak payı kimi verilmiş, kənd təsərrüfatı məqsədləri üçün istifadə olunan qeyri-yaşayış təyinatlı binalar mövcuddur. Həmin dövrdə Aqrar İslahat nəticəsində vətəndaşlar tərəfindən əmlak paylar formasında əldə edilmiş bu tikililər və onlara aid torpaq sahələri üzərində Aqrar İslahat Komissiyası tərəfindən verilmiş sənədlər əsasında ayrı-ayrı şəxslərin mülkiyyət və ya istifadə hüquqları yaranmışdır. Bildiririk ki, həmin ərazidə torpaqların ümumi istifadəsi və əraziyə gediş-gəliş problemi ilə bağlı ayrı-ayrı dövlət orqanlarına göndərilən vətəndaş şikayətləri də mövcuddur.
Qeyd olunanlar nəzərə alınmaqla bələdiyyə tərəfindən həmin ərazidə torpaq və tikillərlə bağlı məsələlər qanunvericiliyə uyğun tənzimləndikdən sonra torpaq ayırma müraciətlərinə baxılacaq. Kamran Əski Paralı, Vüqar Şükürov, Səs TV, Qazax.